Ermənistan-Azərbaycan sərhədində baş verən silahlı atışma nəticəsində 3 erməni hərbi qulluqçusu ölüb, ikisi yaralanıb. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Bir qədər öncə Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumatda 2 erməni əskərinin yaralandığını, daha 5 əskərin isə taleyinin naməlum olduğu açıqlanıb. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyi bu gecə saat 1 radələrindən başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələrinin Basarkeçər rayonu ərazisindəki müxtəlif istiqamətlərdə yerləşən döyüş mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisindəki mövqelərini atıcı silahlar və qumbar atanlardan növbəti dəfə intensiv atəşə tutduğunu açıqlayıb. Qarşı tərəfdən açılan atəş nəticəsində 2 hərbi qulluqçumuz Əliyev Sadiq Nizamioğlu və İmranlı İmran Dilqəmoğlu yaralanıb. Yaralılara ilkin tibbi yardım göstərilib. Onların həyatı üçün təhlükə yoxdur. Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələr tərəfindən adekvat cavab tədbirləri görülür.